Bu il Bakıda keçiriləcək COP29 samitinə qonşu Ermənistan nə qədər hazırdır? Nəzərə alınmalıdır ki, illərlə Azərbaycan torpaqlarının ekoloji vəziyyətinə ziyan vuran bu ölkə risk ocağı sayılan mədən sənayesi şirkətlərinin qapılarını beynəlxalq ekspertlər üçün açmaq məcburiyyətindədir. Ekofəallar deyir ki, Ermənistanın Amulsar qızıl mədəni region üçün ciddi ekoloji risk yaradır. Qarşıdan gələn COP29 samitinin Cənubi Qafqazda keçirilməsini nəzərə alaraq Ermənistan ətraf mühiti daha çox qorumalı, qoşulduğu beynəlxalq konvensiyalardan irəli gələn öhdəliklərini yerinə yetirməlidir. Ekofəallar hesab edir ki, Ermənistan hökuməti və mədən sənayesi şirkətləri beynəlxalq ekspertlər üçün öz qapılarını açmalı, bu müəssisələrin fəaliyyətinin yoxlanılmasına şərait yaratmalıdır. Bugün biz Ermənistan Respublikasının Cənubi Qafqazda məsuliyyətsiz və laqeyd əməllərinə görə dərin narahatlığımızı ifadə edirik. Məsələn, Qarabağın qanunsuz işğalı dövründə Ermənistan Azərbaycanın digər ərazilərində axan çaylarını çirkləndirib. Biz Ermənistan hökumətini və Ermənistan mədən sənayesində fəaliyyət göstərən özəl şirkətləri, öz qapılarını ekologiya, səhiyyə sahəsində fəaliyyət göstərən beynəlxalq ekspertlərin, həmçinin qonşu ölkələrin qəyyətlərinin üzünü açmağa, onların bu məsələlərin fəaliyyətini yoxlamasına, qiymətləndirmə və monitoring aparmasına müvafiq addımlar atmasına, nümunələr götürməsinə imkan yaratmağa çağırırıq. Ekofəallar vurğulayıb ki, Ermənistanın Amulsar qızıl mədənindəki qanunsuz mədən fəaliyyətləri bütün Cənubi Qafqaz regionu üçün ciddi ekoloji risklər yaradır. Amulsar mədən fəaliyyəti ekosistemə nəzərə çarpan radioaktiv və zəhərli maddələrlə çirklənmə riski törədir. Amulsar qızıl mədəni sənayesindəki qanunsuz fəaliyyətlərin Cənubi Qafqazdakı su mənbələri, təbii bulaqlar, çaylar və göllər üzərində çox pis təsirləri var. Bu, regionda yaşayan insanlar üçün zərərlidir. Bizim hamilələri zəhərli və radioaktiv maddələrdən qorumağımız çox vacibdir. Qeyd edək ki, dünyanın 22 ölkəsindən 49 qeyri-hökumət təşkilatı və Ekofəal Ermənistanın dağ mədən sənayesində beynəlxalq ekoloji norma və standartları pozaraq həyata keçirilən işlərin dünyanın ekosistemini pozmasına dair bəyanat yayıb. Onlar Cənubi Qafqaz regionu üçün ekoloji ədalət tələb edir.